Tutumsuzluq əlamətidir. Bu bir mənalı şəkildə belədir. İnsanın da təbiətində tələskənlik var. Allah Quranda buyurur ki, Xuliqəl insan acula min əcəl. İnsan belə deyirik, tələskənlikdən yaranıb. Bu insanın təbiətidir. İnsanın təbiətinə xas xüsusiyyətdir. Və elmdə gələndə bu təbii xüsusiyyət olan tələskənliyə biraz da təkan verir. Onda deyirlər, elm hicabıdır. Onda deyirlər ki, elm, belə deyək, tənəzzülə səbəb olur. Elmsiz elm nəzərdə tutulur. Bu elm süqut elətdirir insanı. Çünki elm qüdrət gətirir insana və insan tələsir bu qüdrətdən istifadə eləməyə. Çox incə məqamlardır. Əli əleyhissalamın bu xutbəsi şah əsəridir yəni. Yəni bir insan Həzrət Əli əleyhissalamın imaməti haqqında bir dənə də hədis oxumasa, bəzi mətnlər var ki, göstərir ki, bunun sahibi məsumdur, qeyri-adi adamdır, Allahın hüccətidir. Əli əleyhissalamın məsumluğuna, Əli əleyhissalamın imamətinə dəlili heç tarixdən gətirməsək, hədisdən gətirənməsək, bax, bəzi mətnlər var, sözlər var, kəlamlar var ki, deyirsən ki, bunu adi adam deyə bilməz. Həmmam xutbəsini tövsiyə edirəm, dəfələrlə oxuyun. Eybi yox, ərəbcə bilməyənlər tərcüməsini oxusun. Görün necə sapa düzülüb və hər sözü bir kitabdır. Həqiqətən bunu adi heç bir insan, nə qədər dünyada xətib var. Xutbə oxuyurlar, danışırlar. Bir dənə nümunə göstərin, bircə dənə. Buna mümkün deyil. Bu bir çeşmədir, qaynayır içdən çıxır ki, birdən-birə biri gəlib deyir ki, sifliyəl müttəqin, təqvalıları mənim üçün vəsf elə. Bu da başlayır danışmağa. Elə bir sapa düzülüb və hər kəlməsində nə qədər altında dərin hikmətlər var. Bunu oxuyursan, deyirsən, bu insan məsumdur, Allahın hüccətidir. Ən gözəl dəlil budur, bu mətinlərdir. Bu duaların mətinləridir, bu çıxışların mətinləridir. Elmlə helmi uzlaşdırırlar, təqvalılar. Alim var, sözünü deyir, xoş ad alimlərin halına. Sözünə irad tuturlar, dözümlü yanaşır, səbirlə yanaşır. Adam da var, tələskəndir, tez sərt reaksiya verir. Hə, deyirsən, deyən hələ mən bunu oxuyanda sən filan. Bunların arasında şəxsiyyət baxımından çox fərq var. Bunlar yerlə göy qədər şəxsiyyət nöqteyi nəzərindən fərqlənir. Həlimlik təqvadan doğur. Əleyhissalam bu məsələyə işarə eləyir. Bunu da deyim ki, hövsələsizlik həm də elmə sahib olmağa da mane olur. Həm sahib olmağa, həm çatdırmağa mane olur. Çox uşaqlar var, elmdə müvəffəq olmur. Bilirsiniz niyə görə? Ona görə yox ki, istedadları yoxdur. Bax, bu tələskənlik, tez nəticəyə çatmaq mane olur ki, uşaq hövsələ ilə dərs oxusun. Bu istedadsızlığına işarə deyil, istedadsızlığın nəticəsi deyil. Nəticəyə tez çatmaq istəyi olur. Bu gün oxuyur, istəyir bu gün də bəhrələnsin. Hövsələsi çatmır. Necə ki, körpə uşağa hərf öyrədirsən, A, B və s. hərfləri öyrədirsən, onun üçün çox maraqsızdır. Amma bilmir ki, bir müddətdən sonra bu hərfləri biləndən sonra hansı əsərləri oxumaq imkanı olacaq. Onu anda başa düşmür. Helm odur ki, görəsən, biraz dözümlü olasan, gələcəkdə ondan bəhrələnmək üçün elmi səbirlə mənimsəyəsən, dözümlə mənimsəyəsən. Böyüdükcə də belədir. Təqvalılarda elmin yanında helm olmalıdır. Bu, uşaqlara, insanlara aşılanmalıdır. Həm tərbiyə zamanı, həm tədris zamanı. Bəzi alimlər var, məsələn, bugün deyir ki, semestr bitəndə imtahan götürmək effektiv yol deyil. Ümumiyyətlə, tez qiymət vermək tələbələrə yaxşı bir şey deyil. Qədim hovzələrdə belə olmazdı, hovzələrdə biraz gec imtahan eləyərdilər əvvəllər. İndiki proqram bilmirəm necədir, amma tez-tez hər neçə aydan bir imtahan götürmək nəticəyə köklənməyə gətirib çıxardır, yaradıcılıq qabiliyyətini zəiflədir. Ümumiyyətlə, qiymətlə hər şeyi ölçmək düzgün bir şey deyil. Biraz fürsət ver, özünü elmi mühitdə göstərsin. Bu daha effektiv vasitədir. Bilinir də insan elmi əsərindən, filanından, danışığından bilinir ki, bu hansı elmin sahibidir. Qiymət sistemi bu bugün bax bu dəyərlərə bir qədər zidd sistem. Demirəm qiymət olmasın, amma bu qədər qiymət mərkəzli belə deyək, sistem qiymətə köklənmək yanlışdır. Bunu deyən, tənqid edən alimlər var. Tələskənliyə səbəb olur. Nəticə tez olsun, bunun üçün çalışır. Sözün qısası elmin zinəti helmdir, dözümdür. Bunu da deyim ki, helmin də elmə ehtiyacı var. Elmin də elmə ehtiyacı. Necə elmin helmə ehtiyacı var, helmin də elmə ehtiyacı var. Helm gərək elmlə dəyər tapsın. Nə mənada deyirəm bunu? Bir var adam cahilcəsinə səbr eləyir. Bilmir nə baş verir. Bilməyəndə dözmək asandır. Elə deyil. Bilmirsən də onsuz da. Amma bir də var ki, görürsən nə baş verir, dözürsən. Görürsən nə baş verir, amma partlamırsan, özündən çıxmırsan. Tutaq ki, bir toplum səhv eləyir. Ha? Bir cəmiyyət, bütövlükdə bir toplum səhv yol gedir. Ha? Cahil bilmir ki, toplum səhv yol gedir. Səbir də asandır, bilmədiyin şeyin nə səbir. Bilmir axı nə faciəli vəziyyətdir. Səbr eləmək asandır. Biri də var ki, alimdir, bütün zərərləri görür. Bilir ki, bugün baş verən 10 ildən sonra hansı zərərlər olacaq. Bunu görür, bilir. Bilə-bilə, eyni zamanda səbirlə oturur o cəmiyyətlə işləyirsə, bu helmin, belə deyək, helmə elmin kömək eləməsidir. Çünki elm bildikcə adam daha çox narahat olur axı. Daha çox narahat olur, çünki bilir faciənin dərinliyini. Cahilə nə var o bilmir. Bilməyən də nəyə səbr edir? Belə bilir ki, heç nə, hər şey öz qaydasındadır. Amma bildikcə, gördükcə, yenə də hövsələ ilə həmin o cəmiyyətlə işləyəsən, bu peyğəmbərlərə xas xüsusiyyətdir. Bu peyğəmbərlərə uyğun xüsusiyyətdir. O adamın səbrinin dəyəri var. Bir alim zarafatca deyir ki, qoyunların mədəsində heç vaxt yara olmur, xor olmur. Çünki əsəbləri sakitdir. Görmürsünüz, qoyun əsəbləşsin. Qoyun əsəbləşmir, ot deyir, neynisin elə bilmir. Yanından birini aparırsan qurban kəsməyə, qoyun otlamağa davam edir. O dəfə mən orucluqda deyirdim ki, bir başını qaldırmır ki, bala, bu mənim axı neçə il dostum olub, bir yerdə otlamışıq, 10 ildir, 5 ildir, 3 ildir. Bunu demir. Başa düşmür, o qoyunun səbrinin nə dəyəri var. Bilmir də nə baş verir. Bu dözür, öz içindədir. Ona görə də əsəbləri sakitdir, əsəb dərmanı da atmır, əsəb xəstəliyi də yoxdur. Amma bu kimi səbrin nə dəyəri var? İnsan var ki, belə səbrə sahib. Deyirsən, maşallah səbirli adamdır. Səbirli adam deyil. Mən həlim insanamsa, sual verilməlidir, nə səbəbdən? Nə səbəbdən həlimsən? Bilirsən nə var, nə yox, həlimliyi qoruya bilirsən, müvazinəti qoruya bilirsən, dözümlə iş görürsən. Bax, bu bilib həlim olmağın dəyəri çoxdur. Ona görə əleyhissalam yanaşı deyir bu iki xüsusiyyəti. Vaxt çox uzatmayaq, ikinci xütbəmiz də var. İkinci hissəsinə keçək bu cümlənin. Buyurur ki, vəl qavlə bil əməl. Təqvalıların bir xüsusiyyəti də budur ki, sözü əməllə qarışdırır, uzlaşdırır. Yəni, əleyhissalam özü deyir, nə demişəmsə and olsun Allaha, ona əməl eləmişəm. Bu böyük iddiadır. Sizə nəyə dəvət, mən bunu eləyə bilmərəm, açıq deyirəm. Mən buradan deyim ki, mən cəmaatı nəyə dəvət eləmişəm, onu eləmişəm. Təəssüf ki, deyə bilmirəm. Deyə bilmirəm, açıq deyirəm bunu. Bunu iddia eləmək çətin işdir. Özü təkcə məsumlar eləməyib. Mən alimlər də tanıyıram ki, bu iddianı eləyiblər. Deyirəm, mən nəyəsə əməl eləməmiş, onu cəmaata demirəm. Belə alimlər də var. Hətta Məfatih kitabının da deyirlər, təsirli olmasın. Belə bir fərqli bir kitab deyil. O qədər belə dua kitabları var. Deyirlər, bir dövrə bütün hamısını əməl eləyib, sonra o kitabı hazırlayıb da. Əməlin təsiridir. Ona görə görsən, yaşayır insanların içində. Dua kitabı deyəndə o gəlir. Hərçənd ki, nə qədər dua kitabı olub, var. Bunu məşq eləyək. Bu məşq eləmək tələb eləyir. Məsələn, deyək, çalışaq ki, sözümüzlə əməlimiz danışdıqsa, bilək ki, əməl eləmək lazımdır. Çalışdıqca danışdığımızı özümüz əməl eləyək. Dil pəhləvanı olmaq bu zamanda çox asandır. Cəmaatı iyrəndirən hər şeydən dil pəhləvanlarıdır. Çox yorur adamı. Çünki çox dəyərli sözlər danışırlar. Söz görsən zay oldu getdi. Sonra onu bir dəyərli adam da deyəndə deyir, deyilib də bu. Amma bu söz əməlsiz olanda çox pis təsir eləyir, çox pis. Böyük bir zərər vurur bu insanlar cəmiyyətə də, özlərinə də. Dil qabağa getdi, əməl qaldısa bu çox pis xüsusiyyətdir. Ümumiyyətlə, gəlin belə eləyək, nəsihət eləyəndə kimsə özümüzə baxaq. Gəlin sabahdan belə eləyək. Özümüzə baxaq. Demirəm ki, hər dillə əməl arasında uyğunsuzluq, riyakarlıq əlamətidir. Belə bir ittiham eləmirəm. Amma hər halda pis halətdir. Adam danışsın, öz əməl eləməsin. Əməllə sözün ziddiyyəti insan şəxsiyyətini zərbə altına qoyan bir şeydir. İnsan şəxsiyyətini aşağılayan bir şeydir. Bir dənə sizə söz deyim, yaddan çıxartmayaq. Hər dediyimiz söz bizim yaratdığımızdır. Biz sözü xəlq edirik, yaradırıq. Belə bir qayda var fəlsəfədə. Fəlsəfədə belə bir qayda var ki, biz nəsə yaratdıq, ümumiyyətlə, nəsə yarandısa heç vaxt yox olmur. Bilirsiniz də bunu? Maddə aləmində qaydasıdır, mənəvidə. Var olan şey həmişə var. Artıq yoxluq təsəvvür olunmur. Haldan hala düşə bilər, amma mövcuddur, var, həmişə var. Yaranan şey itmir. Vücud aləmində həmişə olacaq sənin dediyin söz, həmişə qalacaq. Biz ki, tövbə eləyirik, deyir, ilahi məni bağışla. Bağışlanın mənası bu deyil ki, o şeyləri aradan apar. Yox, o aradan getməyəcək artıq. Aradan getməyəcək. Deyirik ki, ay Allah, görməməzliyə vur. Tövbə budur. Yəni, görmədin elə bil. Nəticəsindən məni qoru. Bu söz ki, biz danışırıq, ha, hər birimiz harada olursa olsun, biz yaradırıq və həmişə o söz qalacaq. Ona görə hərdən, belə deyək, ekologiyanı, mənəvi ekologiyanı pozuruq bu sözlərlə. Çünki yaradıq, qalacaq artıq. Səni Allah yaradıb, aləmi Allah yaradıb, sən də sözü yaratdın. Yaratdıqlarınla, dediklərinlə, danışdıqlarınla eyni sənsən. Bilirsiniz? Bunlar sənin əsərindir. Sən daxilindən eynilik var, o varlıq. Söz bir varlıqdır, həqiqət aləmində, varlıq aləmində mövcud olacaq. Biz hey nəsə istehsal eləyirik, nəsə istehsal eləyirik və biz o danışdığımız sözlər həmişə qalacaq. Gəlin, neyniyək? Sözlə əməli birləşdirək. Yaduza salın həmmam xutbəsinin başlanğıcı. O ki, deyir, mənə təqvalılar vəsf elə. Həzrət Əli əleyhissalam necə başlayır? Məntiquhumus səvab. Dildən başlayır. Deyir, danışdıqları dürüsttür, dilləri təmizdir, düzdür. Da ancaq savab danışarlar, yəni faydalı. Birinci xüsusiyyət dildən başlayır. Düz danışarlar. Belə deyil, təsadüfən birdən təqvalıları vəsf eləyəndə dedi ki, hesab-kitab var da məsumun sözündə. Diqqət eləyirlər sözlərinə. Mən bir dənə sizə qayda deyim, bir adam dilinə nəzarət eləsə düzələcək. Və dilvə başda nəzarət eləməyə düzələcək. Dilvə lazım olmayan sözü gətirməsən, həsəd ürəyindən gedəcək, təkəbbür ürəyindən gedəcək. Deyərsən, nə əlaqəsi? Əlaqəsi budur ki, təkəbbürə danışdığın söz yem verib böyüdür. Hava verirsən ona. Həsədə, paxıllığa qeybət yem verir. Danışdıqca onu böyüdürsən. Amma elə ki, suyun kəsdin, havasını kəsdin, yəni danışmadın, o yavaş-yavaş içində zəifləyir və ölür. Ona görə deyirlər, dili islah eləsən, hər şey düzələr. Dilinə nəzarət eləyən adam çox böyük səbrə sahib olur. Dilin düzdürsə, hər işin düzdür. Dilin düzdürsə, hər işin düzdür. Kiçik bir üzvdür, amma çox önəmlidir. Bu hədisi çox eşitmişsiniz də, deyir, səhər açılanda dil bədən üzvlərinə deyir, necəsiz? Hamısı deyir ki, sən imkan versən salamat, sən aman versən yaxşı, sənin ucbatından başımıza nə gəlirsə sənin ucbatından gəlir. Adam var, dilinə nə gəlirsə Allah sözüdür. Belə, dilini belə təmizləmiş adamlar var. Danışsın, bilirsən ki, hikmətlə açılır dili. Danışdığı söz elə bil ki, vəhdir. Hədislərdə var, təqvalıların sözü vəh mərtəbəsindədir. Yəni, nəfsi ki aradan apardın, onu da nəylə aradan apararsan? Sükutla. Sükut o demək elə oturasan, bəzilərinin ədasını çıxardır arifliyin. O yox. Sükut odur ki, dilvə ciddi nəzarət eləyəsən. Bir dənə də söz deyim, bitirim bu mövzunu, keçək ikinci xutbəyə. Bunu deyim. Bəzən çox maraqlı məsələdir bu. Bunu mən öz fikrim deyil, amma özümdə təcrübə eləmişəm. Bəzən biz kiməsə söz deyirik, kimisə nəsihət eləyir, nəsə edəcək. Diqqət eləsək görürük ki, özümüzə hamıdan daha çox lazımdır həmin söz. Bir söz danışanda diqqət eləyək. Niyə görə məhz bu söz bugün mənim dilimə gəldi? Bəzən Allah hadisələri elə tənzimləyir ki, biz özümüzə lazım olan sözü kiməsə deyək ki, özümüz eşidək. Belə bir şeylər olur həyatda. Allah dilüvə salır özüvə lazım olan sözü, təsadüf deyil. Nəsə bir hadisə baş verdi, birinə ağıl qoyursan da filan, sonra görürsən ki, özüvə deyilməli söz idi, özünü özüvə dedin. O qədər olub məndə belə şey, o qədər olub. Demişəm, ha, indi elə bil eşidirəm, özümə lazım idi bu. Səni Allah o sözü özün dilindən eşitdirmək üçün xeyli hadisələr tənzimləyib ki, sən o sözü özüvə eşitdirəsən. Gəlin, məşq eləyək. Sadəcə bu şeylər məşq tələb edir. Söhbəti eşidib demək, bəh, bəh, ay, bu deyil. Məşq, praktiki, əməlli başlı məşq eləmək tələb eləyir. Bir, neynəyək? Nəzarət eləyək dilimizə. İkincisi, diqqətli olaq ki, danışsaq, səy eləyək, ona əməl eləyək. Çalışaq, ona əməl eləyək. Onda nə olacaq? Az danışacaq. Çünki biləcək ki, danışdığımızın məsuliyyəti var. Adam var, dır, hamıya ağıl qoyur, sosial şəbəkədə, real həyatda. Haçan görsən, nəsihət məqamındadır. Bu başa düşsə ki, əməl tələb olunacaq bu sözlərə görə, söhbətini azaldar biraz. Səlahiyyət bilməz özündə bu qədər danışmağa. Bəzən biz qaza gəlib elə sözlər danışırıq ki, valla 1%-nə inanmamışıq öz sözümüzün, özümüz inanmamışıq. Bir gülünc vəziyyətə düşürük biz. Nə qədər adam inanmadığını danışsın. Bunu bir ilk növbədə özümə deyirəm. Adam hərdən vicdan əzabı çəkir. Danışmaq çox asandır, amma Allah narahat olur. Danışıb əməl eləməyəndən. Quranda buyurur ki, "Limə təqulunə mə la təf'alun?" Deyir, niyə eləmədiyinizi danışırsınız? Dilvə nəzarət elə. Bilmədiyin şeyi soruşanda, deyirəm, bilmirəm. Başlama sözü o yan bu yana əyməyə. Əllamə Təbətəbai kimi alim adam 3 dəfə deyərdi, bilmirəm, bilmirəm, bilmirəm. Bu şəkildə dillərinə nəzarət eləyərdilər, daxillərinə nəzarət eləyərdilər. Bizim işimiz çox çətindir valla, burada dayananların işi. Bəzi adamlar var ki, can atır, az qalıram, bilirəm, böyük bir şərəfdir insanlara xidmət eləmək. Gedir oxumağa, az qalırsan, mane olasan ki, sən Allah başıva iş açma. Adamda hərdəm, düz deyib, düz söz deyil bu. Gərək təşviq eləsən, oxusun, savadlı olsun, xidmət eləsin. Amma işin çətinliyini də görəndə burada dayananların ayrıca hesab kitabı var qiyamətdə. Bunu başa düşmüşəm mən, özüm üçün başa düşmüşəm. Buradan deyirəm, ay cəmaat, Allaha belə təvəkkül eləyin falan, düş bu minbərdən sabahın dərdini çək. Sabah necə oldu bu danışdığınla bu halın, necə uyğundur bir-birinə? Hamı bir ölkədə xüsusilə ruhanilər, siyasətçilər, ziyalılar düz danışsa, sözü ilə əməli düz gəlsə, bir xalq nicat tapar. Bir millət nicat tapar. Bir alim deyir, getdim bir nəfərin yanına Məşəddə, dedim, istixarə eləməyim üçün. Dedi, get daxil ol hərəmə, gör cəmaat məsələn sənə nə deyir, nə sual verir. Bəlkə elə o sualların cavabında özün də cavabını tapdın. Deyir, getdim, oturdum orada, bir nəfər yaxınlaşdı, bir sual verdi mənə. Sual verdi, cavab verdim, sonra gördüm ki, elə bu istixarə yox, özümə lazım olan məsləhəti ona verdim. Allah bəzən belə tənzimləyir işləri. Allahümmə və əntiqni bil huda. Bunu çox dua eləyək. İlahi, mənim dilimi danışdır, necə hidayətə səbəb olsun sözlərim. Hidayət üçün danışım. Özüm və başqaları. Allah bəzən Öz dilimizə haqq sözləri salır ki, öz bəhanəmizi kəssin. Deyəndə ki, bilmirdim, deyəcək, necə deyirdin bunu hamıya. Da onda söz qalmayacaq, bir var eşitmədi və dilinlə deyirdin. Ona görə də Əli əleyhissalam buyurur ki, təqvalılar elmi elmlə birləşdirər, sözü də əməllə birləşdirər. Bu qədər inşallah gələn həftə qismət olsa davam eləyərik. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna a'taynakal kawthara fasalli li rabbika venhar. İnne şani'eke huvel ebtar. Sadakallahul aliyyul azim.